Əziz tamaşaçılar, hal-hazırda yanımda Reyhan xanım var. Reyhan xanım da bəyimizin böyük xalalarından biridir. Yəni bəyimizin maşallah xalası boldu deyəsən. Neçə xalası Üç var? bacıyıq. Hə, demək bəyimizin 4 xalası var. Və Reyhan xanım da çox gözəl səsi var. Çox gözəl şeir demək qabiliyyəti var. Zöhrə xanımdan da gözəl. Ondan da artıq. Amma biz hal-hazırda xeyir dua alırıq. Mən bacımın balasına nə arzulaya bilərəm? Hə. Həyatda nə şirin, nə gözəl nemət var, hamısı bacımın balasına qismət olsun. Amin. Bacımın balasına öz balama nə arzuluyram, ona iki qatını arzuluyram. Amin. Bir qoyub min götürsünlər. Amin. Həyatda heç bir dəfə deməsinlər ki, bunu necə eləyim? Hər şey öz-özünə düzəlsin. Amin. Bundan artıq nə deyə bilərəm ki? Öz balama arzuladığımın iki qatını öz bacımın balasına arzuluyram. Çox sağ olun. Zöhrə də əzabından, əziyyətindən böyüdüb. Zöhrə onun barını görsün. Zöhrə ona o baxsın, o qədər fərəhlənsin ki, dalda qoyduğu əziyyətlər yadından çıxsın. Amin inşallah. Amin. Nə deyim? Neçə uşağın var Reyhan? Bir qızım var. Gör nə gözəl doyladı. Özünün bir qızı var, amma deyir ki, bacımın balasına, öz balamına iki qatı çox sevinc arzulayıram. Bu çox gözəl bir arzudur. Amma niyə hamınız kövrəlirsiniz danışanda? Zöhrənin əziyyəti çox olub ona görə. Dişi ilə, dırnağı ilə Zöhrənin bu yerə gəlməyinin səbəbi onun öz əziyyəti, öz nətər deyim, qoçaqlığı mı deyim, əziyyəti mi deyim. Zöhrə çox əziyyət çəkib. Görürsüz. Və Zöhrənin əziyyətini də ailə qiymətləndirir. Elə adam var ki, yazıq nə qədər də əziyyət çəksə görmürlər. Amma Zöhrənin əziyyəti görünüb. Demək ki, bu özü də gözəl bir şeydir. Zöhrə məsəl üçün böyük ilə böyük olub, kiçik ilə kiçik olub. Hamının yeri yerində bilib, gələnini qarşılayıb, gedənini yola salan bir xanımdır. Düzdür. Ona görə də əziyyəti olub, çətinliyi çox olub. Bu qədər. Yaxşı, indi burada nə iş görürsünüz? İşiniz, gücünüz, burada nə kömək eləyirsiniz? Biz burada bacımın gözünün ağı qarası bir balasını, xına yaxtısını keçirdirik. Allah sizin də canınızı sağ Amin. eləsin, Allah razı sizi də olsun. dostluqdan əskik eləməsin. Xına Amin. yaxtısını keçirdirik. Bir də toy axşamı kimi bir kampaniyası dostları yığılıb başına. İndi onu da çəkilər görərik. Mətbəxtə gördüm bayaq sizi. Mən çox mətbəxtdən başım çıxmır. Mətbəxtdə elə yalandan dayanmışdım. Keşə etirafdır. Bəs əslində nədən başın çıxır? Nə deyim? Heç nədən. Yox. Mən biraz ortada yeyib qıraqda gəzənlərdənəm. Bu yaxşı fikirdir. Məqsədlidir əslində. Yaxşıdır, yaxşıdır. Hə, yaxşı. Bu, yəni indiyə qədər ortada yeyib qıraqda gəzmək alınıbsa, bundan sonra da pis olmaz. Ortada yeyib qıraqda gəzmək biraz da şey çıxdı. Mən elə bil çətin işləri görürəm də, kuxna işləri mənim Məsələn, deyil. çətin nə? Kişi işləri görürəm mən. Məsələn, burada kişi işi o Burada qədər var heç nə ki. də, burada heç nə. Burada kişi işi yoxdur demək Yox, istəyirsən. yox. Yoxdur. Bu qız lap qan deyir. Necə yoxdur? Gör nə qədər iş var burada. Burada mənlik yoxdur da. Hə.